Benim yardımım da ben Latin'de olan da mektebe getirirdim. Geldim mecburi küskünlüğün yarattığı çetinliklerle okuduk. Ama benim bacılarım Latin'de okumuştular. Təsəvvür edirsiniz 92. yılda biz qaçqın düşdük. Onların son zəngi olmadı. Onlar necə üzülürdüler. Özüm müəllim ailəsində büyümüşəm. Təsəvvür edin ki, mən deyərdim ki, o zamanlar son zəngdə nəinki uşaqlar, eləcə də müəllimlər həyəcanlanardı. Atam neçə gün qabaqdan hazırlayardı posterləri, həvəslər, uşaqlar necə gözəl şeirlər, rəqslər hazırlayardılar. Da bizim rayon dağlıq rayonuydu, dağlar qoynunda yerləşir Laçın. Həmişə hansısa bir yaylağa, hansısa kəndlərdəki yaylağa aparardılar uşaqları bədii hissədən sonra, məktəbdəki bədii hissədən sonra. Bir daha bunu qeyd etmək istəyirəm ki, bu bizim indiyənəcən keçirdiyimiz ən qürurlu son zəngiydi 92-ci ildən bəri. Ona görə ki, bugün biz məğluruyduq, bugün bizim torpaqlarımız düşməndən azad olunmuşdu. O uşaqlara çıxışımda da vurguladım ki, əziz uşaqlar, siz o qədər şanslısınız ki, siz artıq qalib ölkənin ilk məzunlarısınız. Bu sizin bəxtinizə düşür, bu sizin şansınıza düşür. Sizə də qalır güclü təhsil almaq və vətənə layiqincə xidmət etmək. Şuşada keçirilən son zənglər mənim gözümün önündədir, yaddaşımdadır. Mən deyərdim ki, çox sevincli bir günlər olardı, bayram günü demək olar ki, tövlükdə bütün təhsil müəssisələrində bayram abu-havası olurdu. Və ən maraqlı cəhət ondan ibarət idi ki, son zəng rəsmi tədbirdən sonra, tədbir olunduqdan sonra şəhərin, ümumiyyətlə rayonumuzun, o cümlədən kəndlərimizin görməli təbiət qoynunda, belə deyək ki, bu bayram günü davam edilirdi. Yəni, son zəng təbii hər birimizin həyatında olub keçmiş hadisədir. Bu gənclər üçün, yəni müstəqil həyata qədəm qoyan hər kəs üçün təbii ki, yadda qalan, ömür boyu yaddan çıxmayan bir andır. Və belə deyək ki, o vətəndə olduğumuz gündə həm ürəkli, belə deyək ki, bu tədbirləri keçirdirdik. Bilirsiniz ki, artıq 28 ildir bizim məktəblərimiz Respublikanın ayrı-ayrı rayonlarında, Bakı şəhərində məcburi köçkün vəziyyətində fəaliyyət göstərir. Məsələn, Şuşanın 21 məktəbi köçkünlük həyatı bugün yaşayıbdır. Əlbəttə ki, qələbəmizdən sonra artıq köçkünlük adı məktəblərimizin üzərindən, ümumiyyətlə bu əhalimizin üzərindən götürülübdür. Yəni demək istəyirəm ki, bu ildə, yəni 92-ci ilə qədər olan o sevincli günlərin davamı olaraq, oradakı keçirilən o son zəng bayramının davamı olaraq bu ildə bütün məktəblərimizdə qələbə, qalib bir xalqın nümayəndəsi kimi, vətəni işğaldan azad olunmuş xalqın nümayəndəsi kimi təbii ki, bütün məktəblərimiz çox yüksək səviyyədə qürurla ilk dəfə, yəni 28 ildən sonra ilk dəfə qalib xalqın nümayəndəsi kimi bu son zənglərimizi məktəblərimizdə keçirdik.